Gerçekten bu kısa ömrü bir təhər sonuna yetirmek için mi? Yalandan baş qatıp küncdə bucaqda gündüzü gecəyə ötürmək için mi? Görəsən nə üçün yaranmışıq biz? Xəlvət dərələrdə tülkü bəy kimi yalana, hiyliyə adət etməyə, qorxudan birinin üzünə gülüb dalınca cürətlə qeybət etməyə, görəsən nə üçün yaranmışıq biz? 5 günlük vəfasız fani dünyanın malına, mülkünə tamah salmağa, məzlumu, fəqiri qarət eyləyib olan olmazını əldən almağa, görəsən nə üçün yaranmışıq biz? Ehtiyac üzündən cinayət edib illərlə məhbəsdə yatmaqdan ötürü, bir loxma çörəyin möhtacı olub namusu, mənliyi satmaqdan ötürü, görəsən nə üçün yaranmışıq biz? Xeyrxah əməllər bacaran halda əksinə bəd əməl törətmək üçün, çox-çox özümüzdən zəif görünən bir insan haqqına zülm etmək üçün, görəsən nə üçün yaranmışıq biz? Əzəldən şeytanın feylinə uyub, Adəm tək behişsiz qalan da bizik. Doğma qardaşına xəyanət edib Yusifi quyuya salan da bizik. Görəsən nə üçün yaranmışıq biz? 5 günlük həyatın bir günü ümid, bir günü qaranlıq, bir günü işıq. İşıq kölgəsində nakam arzular, bir günü ölümdür, biri ayrılıq. Görəsən nə üçün yaranmışıq biz? Bəs bizi nə üçün yaradıb Allah? Çəkdirmək üçünmü zülmü, əzabı? Yox, yox, o adildir, ədalətlidir. Onda bu sualın nədir cavabı? Görəsən nə üçün yaranmışıq biz? Xəlq edib bizləri ibadət üçün, haramı haramdır, halalı halal. Onun bu əmrinə tabi olmayıb, hələ bir veririk belə bir sual. Görəsən nə üçün yaranmışıq? Görəsən nə üçün yaranmışıq? Tərk edib getmişsən, var mıdır əsas? Asiman da eşqimizin saxlayacaq yaz. Asimanın çıraqlı, ulduzlu libas çoxdandır geyinmək yadından çıxır. Yan mənə nəfsimə qənim sən deyil, mən sənsiz heç nəyəm, tənim sən deyil. Əlimi sıxaraq mənim sən deyil, fəxrlə öyünmək yadından çıxır. Bəxt talih etdiyin edibdir artıq, axtarma aşiqin gedibdir artıq. O qədər yox dedim, bezibdir artıq, arxanca sürünmək yadından çıxır. Sözün dəvamı mərhəmli yazırsan, həmişə göğüslərin nəmli yazırsan. Ay Vüqar, deyirlər sən niyə qəmli yazırsan, könlümün sevinmək yadından çıxır. Nə qədər eşqüvə qalsan da sadiq, demək ki deyilmiş o buna layiq. Bir də görərsən ki ölmüsən aşıq, ürəyin döyülmək yadından çıxır. Peşman olub məni soraqlayarsan, öldüyümü eşidib çox ağlayarsan, gəlib soyuq məzarımı qucaqlayarsan, deyərsən bölünmək yadından çıxır, deyərsən bölünmək yadından çıxır.